Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihi tahirin. Selamun aleykum ve rahmetullah. Bugün cündən Allah'ın izniyle inşallah tevhid bəhsləri barəsində dərslərimizi davam etdirəcəyik. Keçən dərslərdə Allah şünaslıq, Allah'ın sıfatı subuti ve Allah'ın sıfatı səlbiyyəsi barəsində bacardığımız qədərində bəhs etdik və əhəmiyyətli məsələləri, əhəmiyyətli mətləbləri siz əzizlərin nəzərinə çatdırdıq. Amma bugünkü bəhsimiz tövhiddir. Bunu çox gözəl bilirsiniz. Tövhid bəhsi çox önəmli bəhslərdən biridir. Hətta demək olar ki, bütün peyğəmbərlərin şuarı tövhid olub və bütün peyğəmbərlər bunu çox gözəl dərk ediblər ki, hər bir insanın batinində, vücudunda Allaha olan inan var, lakin bəzi insanlar cahillik ucubatından bütpərəst olurlar, günəşpərəst olurlar. Bəs Allah şünaslıq, Allaha iman demək olar ki, fitri bir şeydir, hamı qəbul edir. Lakin Allahın vahid olması, Allahın bir olması və bu Allahın bütlər, ulduzlar, aylar, ay, günəş olmaması, necə deyərlər, İnsanlar bunları dərk etmirlər, gedirlər Allahdan başqa varlıqları ki, onlar özləri məxluqlardır. Bəs buna əsasən, həm hədislərimizdə, həm Quran ayələrində tövhidə həddindən artıq çox önəm verilib və çox önəmli məsələdir. Biz də səy edəcək ki, inşallah bu bəhsləri bacardığımız şəkildə geniş surətdə siz əzizlərin nəzərinə çatdıraq. Allah Mutal Ərraf surəsinin 59-cu ayəsində buyurur ki, Ubudullaha ma ləkum min ilahin ğayruh. Yalnız və yalnız Allaha ibadət edin. O Allah ki, ondan başqa heç bir Allah yoxdur. Quran ayəsi. Başqa bir ayə. Allah Mutal buyurur Nəhl surəsi 36-cı ayədə وَلَقَدْ بَأَسْنَ فِي كُلِّ اُمَّتٍ رَسُولًا اَنِ اَبُدُ اللّٰهَ وَاَجْتَنِبُ الطَّاغُوتِ Biz bütün ümmətlərdən, hər bir ümmət arasında bir rəsul göndərdik ki, onların şuarı bu idi, onlar buna əmr etsinlər ki, yalnız və yalnız Allaha ibadətin və tağutdan istinab edin və çəkinin. Baxın, məhzı bu ayələrin hər birindəki iki ayəki qiraət etdim, ibadətdə olan tövhidə dəvət olunur. Lakin, inşallah biz işarə də edəcəyik. Tövhidin mərtəbələri var, tövhidi zati, tövhidi sifati, tövhidi əfali, bunların hər təşkiləki barəsində danışır. Amma hər halda bütün peyğəmbərlərin şuarı Quran ayəsinə əsasən tövhid olmuşdur. Həmçün, əziz peyğəmbərimiz insanları imana dəvət etdi, Allah mütəala dəvət edirdi. İlk şuarlarından biri buydu ki, bütün insanlara xitab edirdi, Qulu la ilahə illallah, tuflihu la ilahə illallah deyin, tayin ki, nicat tapasınız. Bəs bu tövhid həqiqətən də əhəmiyyətli bəhsdir. Bu birinci məsələ ki, tövhidin əhəmiyyəti barəsində. İkinci məsələ budur ki, biz keçən dərslərimizdə Allahın sifətlərini qeyd edəndə, Allahın sifətləri barəsində danışanda dedik ki, Allahın bir sıra sifətləri səlbi sifətlərdir, bəziləri də subutidir. Subutu o sifətlərə deyilirdi ki, hər hansı bir kamal sifətin biz Allah mütəal üçün ispat edirdik. Alimdir, qadirdir, həyyidir, muriddir, mudrişi və bu kimi sifətlər ki, müəyyən bir kəmalı Allah mütəal üçün ispat edirdi. Amma bir sıra sifətlər də var idi ki, onlara sifatı səlbi deyilirdi ki, Allaha gərək onları biz nisbət verməyək, onlardan hər bir Allaha nisbət verilərsə, Allah mütəal üçün bir nöqsan hesab olunur, eyb hesab olunur. Tövhid necə? Biz tövhid ki, deyir ki, Allah birdir, Allah iki deyil. Görəsən, bu tövhid sifəti ki, Allah barəsində biz bəhs edirik və çox önəmli bəhsdir. Bu, sifati subutiyə qayıdır, yoxsa sifati səlbiyə. Bizim alimlərimiz öz kitablarını qeyd ediblər ki, tövhid bəhsi həqiqətdə sifati səlbiyə qayıdır. Çünki hər hansı bir nöqsanı biz Allahdan eləyirik, səlb eləyirik və Allaha nisbət vermirik. Yəni, Allahın iki olmasını nəfi edirik və yaxud da Allah mütəalın, necə deyərlər, mürəkkəb olmamasını ispat edirik. Hər mürəkkəb olmaq və yaxud da ikinci bir Allah olmaqlıq həqiqətdə Allah mütəal üçün bir nöqsandır, məhdudiyyətini çatdırır, mürəkkəb olmasını çatdırır. Bu da Allah mütəal üçün bir nöqsandır. Pəs bunu əsasən, xülasə şəkildə
Bunu demək istəyirəm ki, tövhid sifəti həqiqətdə sifati səlbiyə qayıdır, sifati sübutiyə qayıtmır. Amma tövhidin mərtəbələri. Əlbəttə, qısa surətdə işarə edirəm və bunların hər biri barəsində gərək inşallah biz danışaq və bunların hər birinin isbatı üçün dəlillər gətirək. Tövhidin birinci mərtəbəsi tövhidi zatidir. Yəni, zat, Allahın zatı məqamında Allahın bir olması. Yenə yeri gəlmişən buna da işarə edin. Tövhid həmin vahid kəlməsindən götürülüb. Tövhid. Ərəb dilində fiillərin müxtəlif babları var. O bablardan da biri təfil babıdır. Vahid kəlməsi bu baba gedəndə vəhədə yuvəhidu təvhidən və təfil babının mənalarından da biri nisbət verməkdir. Məsələn, təkviri. Təkviriyə nə üçün təkviri deyirlər? Çünki onlar öz əqidələrin qəbul etməyən insanlara küfür nisbətini verirlər. Deyilə, onlar müşrikdir, onlar kafirdir. Təkvir də bu babdandır, yəni təfil babındandır. Tövhidin də mənası budur ki, biz Allahı bir bilirik. Allahı vahid bilirik. İnan baxımından, əqidə baxımından. Allaha şərik qərarı vermirik. Tövhidin mənası da bizim üçün məlum oldu. Vahid kəlməsindən və Allaha nisbət verilir ki, Allah Taala vahiddir və necə deyərlər, ikinci bir Allah yoxdur və onun şəriki yoxdur. Amma bu tövhidi zatının özünün iki mənası var. Tövhidi zatının bir mənası budur ki, Allah Mutaal kimi ikinci bir varlıq yoxdur. Allah Mutaal vahiddir, misli yoxdur. İkinci bir tanrı yoxdur, ikinci bir Allah yoxdur. Və bu mənada olan Allah Mutaal öz varlığında heç bir varlığa ehtiyacı yoxdur, heç bir illətə səbəbə ehtiyacı yoxdur. Həmişə olub, həmişə olacaq, həmişə də vardır. Bəs tövhidi zati bir mənası budur ki, Allahın misli, bərabəri, şəriki yoxdur. O yeganə bir varlıqdır. Tövhidin ikinci mənası budur ki, Allah Mutaal bəsit bir varlıqdır. Bəsit, yəni mürəkkəb deyil. Hər hansı bir, necə deyərlər, hissələrdən tərkib tapmamışdır. Necə ki, bu, keçən dərslərdə də sifat-ı səlbiyyə bəhsində işarə olunur ki, Allah Mutaal mürəkkəb deyil. Orada sifat-ı səlbiyyədən bəhs edirdik, buna işarə etdik. Burada da Allahın tövhid-i zatisindən bəhs edəndə, bizim alimlərimiz qeyd edirlər ki, tövhid-i zatının iki mənası var. Zatində vahiddir, yəni ikinci onun kimi bir varlığı yoxdur ki, illəti ehtiyacı olmasın. Bütün varlıqlar öz vücuda gəlməyində hər hansı bir varlığa ehtiyacı var ki, onu yaratsın, amma Allah Mutaal yeganə varlıqdır ki, misli bərabəri yoxdur, heç bir illətə, heç bir səbəbə öz vücuda gəlməyində, necə deyərlər, ehtiyacı yoxdur, əvvəldən olub, vardır və həmişə də olacaqdır. Amma tövhid-i zatının ikinci mənası budur ki, Allah Mutaal bəsitdir, müəyyən cüzilərdən, müəyyən hissələrdən təşkil tapmamışdır. Bu iki mənanın hər birinə Quranın həmin gündəlik namazımızda oxuduğumuz İxlas surəsində də işarə olunmuşdur. Baxın, Qul huvəllahu əhəd. Qul huvəllahu əhəd. Ya Peyğəmbər, de ki, Allah əhəddir. Həmin surənin axırıncı ayəsində vələm yəkun ləhu kufuvən əhəd. Onun misli bərabəri yoxdur. Əhəd budur ki, yəni zatında mürəkkəb deyil, bəsitdir. Vələm yəkun ləhu yoxdur onun üçün. Kufuvən əhəd, onun misli bərabəri yoxdur. Bizim alimlərimiz bu ayənin təfsirlərində buyururlar ki, birinci ayədə Allahın tövhid-i zatisini əhədiyə, ikincisində də vahidliyinə işarə olunmuşdur. Əlbəttə, hədislərdə də bu barədə açıqlamalar vardır ki, inşallah dərsimizin davamında bu hədislərə də təbərrüş ünvanında işarə edərik. Bəs buna əsasən, tövhid-i zati özü iki qismə bölünür. Tövhid-i zati əhədi, tövhid-i zati-i vahidi. Əgər istəsək, bu həmin tövhid-i zatini isbat edək, həm Allah Mutaalın mürəkkəb olmamasını isbat edək, həm Allah Mutaalın necə deyələr, vahid olmağını isbat edək. Keçən dərslərdə də işarə olundu, amma yenə də mən bu dərsdə istəyirəm ona açıqlama gətirəm. Baxın, tərkib, yəni Allah Mutaala bəsitdir, mürəkkəb deyil. Keçən dərslərdə işarə olundu, amma yenə təkrar ünvanında qeyd edirəm.
Tərkib özü üç qisimdir. Tərkibi əqli varımızdır, tərkibi xarici varımızdır, tərkibi miqdarı varımızdır. Tərkibi xarici və miqdarı biz görürük. Məsələn, hal-hazırda bu kitab hissələrdən təşkil tapmış. Bu miz müxtəlif hissələrdən təşkil tapmışdır. Bunlara biz xarici və yaxud da miqdarı mürəkkəb olmaq da deyə bilərik. Bunu biz Allah barəsində qəbul edə bilmərik. Səbəbi də budur ki, tərkibi miqdarı və yaxud da tərkibi xarici hər ikisi cismi xüsusiyyətlərindəndir. Və biz də ispat etdik ki, Allah mütəala cisim deyil. Əgər cisim deyilsə, pəs bu cürə tərkibdən də uzaqdır. Amma Allah mütəala əqli tərkibdən. Məsələn, əqli tərkib budur ki, hətta mələklər də belə əqli tərkib vardır. Onların xüsusi mahiyyətləri var. O mahiyyətlə, o vücuddan mürəkkəb olub, mələk yaranır. İnsanda da əqli, necə deyərlər, tərkib vardır. İnsanın bir vücudu var, insanın bir mahiyyəti var. Bu mahiyyətlə vücud mürəkkəb olub, insan, necə deyərlər, vücuda gəlib. Başqa tərkiblər də demək olar maddədən, surətdən. Bunlar hamısı ya miqdari və yaxud da xarici tərkiblərə qayıdır. Əlbəttə, bunların hər birinin özünə məxsus izahları var. Bu bəhslər fəlsəfədə bəhs olunub. Amma mən istəmirəm bunlara daxil olan fəlsəfi bəhslərə. Mən çox sadə şəkildə demək istəyirəm ki, əgər Allah mütəalın, yəni bu tərkib üç aldan xaricdir. Ya tərkib əqlidir, ya xaricidir, ya miqdaridir. Tərkibi xarici və miqdari cismin xüsusiyyətləridir ki, Allah mütəala cism deyir. Tərkibi əqlidə mahiyyət və vücuddan tərkib tapılıb ki, çün Allah mütəalın mahiyyəti yoxdur. Mahiyyəti yoxdursa, pəs, necə deyərlər, mürəkkəb olması da yoxdur. La ənnəhu ma la mahiyyətə ləhu. Yəni, o şey ki, onun mahiyyəti yoxdur. Və leysə ləhu əczaun əqliyə. Bu surətdə Allah mütəalın əqli, necə deyərlər, tərkibliyi də nəfi olunur, əqli cüzləri də nəfi olunur. Bu, Allah mütəalın, necə deyərlər, bəsit olmağı üçün dəlilləri idi. Amma o üçü qaldı, Allah mütəal vahiddir, ikinci bir varlıq yoxdur Allah mütəal üçün. Yəni, onun, necə deyirəm, misli, şəriki yoxdur. Bunun da özünə məxsus çoxlu dəlilləri var. Yenə sadə şəkildə mən demək istəyirəm o dəlilləri. O dəlillərindən birincisi və ən önəmlisi budur, Quranda da işarə olunub. O da budur ki, ləvqana fihim alihətun illəllah ləfəsədəta. Əgər bu aləmdə Allah mütəaldan başqa bir Allah da olsaydı, bu aləmdə bu nəzm, o intizamı görməzdik və bu nizam aradan gedərdi, qalmazdı hal-hazır ki, necə deyərlər, zamandakı görür ki, bu aləmdə bir nəzm var. Necə deyərlər, bu dünya bir növdə idarə olunur, bu bir növdə idarə olunmaq və dünyaya hakim olan bir nəzm özü bunu göstərir ki, bunu münəzzəm edən, bunu idarə edən varlıq da bir dənədir. Əgər ikinci bir varlıq olsa, bu cürə nəzim intizam olmazdı, bu aləmdə fəsad olardı və bu aləm aradan gedərdi. Bəs buna əsasən, Quranın bu ayəsi hətta təmanü dəlinə də işarə olunur ki, əgər bu aləmdə ikinci bir Allah olardısa, vahid nəzmi biz bu dünyada görməzdik. Bir halda ki, bu dünyada vahid olan bir nəzmi görürük, ikinci bir nəzmi yoxdur, ikinci bir, necə deyərlər, fərqliliyi yoxdur. Bu, onun göstəricisidir ki, bu aləmi idarə edən varlıq da vahiddir. Bu, birinci dəlil. İkinci dəlil biraz fəlsəfidir. Mən yenə xülasa şəkildə işarə edirəm. O da budur ki, əgər bu aləmdə ikinci bir Allah olarsa, bu Allahla gərək bir-birindən seçilsinlər. Əgər ikiliyi harada varsa, bir imtiyaz olmalıdır, seçilmək olmalıdır. Əgər bu imtiyaz olarsa, imtiyaz olmalıq mürəkkəbin nişanəsidir. Mürəkkəb olmalıq da keçən dərslərdə və həmçinin bu dərsin əvvəlində işarə olunur ki, Allah mütəala mürəkkəb deyil. Mən inşallah vaxtımız tamam oldu. Gələn dərsdə bu dəlilə yenə də izah gətirəcəm və tövhidin başqa dəlillərinə də işarə edəcəm. Vəssalamu əleykum və rəhmətullahi və bərəkatuhu.